Hədləri -3 və 5 olan 4dx inteqralının qiymətini hesablayaq. Bu ifadənin cavabı nəyə bərabər olacaq? Videonu dayandırıb cavabı özünüz tapmağa çalışın. Cavabı hesablamaq üçün müəyyən inteqralı və inteqralı birləşdirən hesablamanın əsas teoremini yada salmaq lazımdır. Həmin teoremə əsasən hədləri a və b olan kiçik fx dx müəyyən inteqralı funksiyası kiçik f funksiyasının ibtidai funksiyasına bərabər olacaq. Onu böyük F ilə işarələyəcəyik. Üst həddin ibtidai funksiyası çıxılsın alt həddin ibtidai funksiyasına bərabər olacaq. Eyni şeyi burada tətbiq etməliyik o bu, buna bərabər olacaq. Bəs 4-ün ibtidai funksiyası nəyə bərabər olacaq? Dərhal deyəcəksiniz ki, bu 4x-dir. Bunu tərsqüvvət qaydası kimi də düşünə bilərsiniz. 4, 4x üssü 0 ilə eyni şeydir. 0-ı 1 vahid artırırsınız. 4x üssü 1. Bunu isə yeni qüvvətə bölürsünüz. 4x üssü 1 bölünsün 1. Bu isə 4x-ə bərabər olacaq. İbtidai funksiyası 4x olacaq. Buna böyük f(x) kimi baxa bilərsiniz və bunu 5 və -3-də hesablayacağıq. Bu ikisi arasındakı fərqi tapacağıq. Biz burada yuxarı sərhəddə ibtidai funksiyanı hesablayırıq. 4 * 5 = 20. Daha sonra bundan aşağı sərhəddin ibtidai funksiyasını çıxacağıq. 4 * -3. Bu nəyə bərabər olacaq? o 20 - (-12), yəni +12 olacaq. İfadənin cavabı isə 32 olacaq. Gəlin tərsqüvvət qaydasını tətbiq edəcəyimiz başqa bir nümunəyə baxaq. Deyək ki, biz -1-dən 3-ə olan 7x kvadratı dx ifadəsinin qeyri-müəyyən və ya müəyyən inteqralını tapmaq istəyirik. Bu nəyə bərabər olacaq? Bu ibtidai funksiyanın cavabı nə olacaq? Deyə bilərsiniz ki, kiçik f(x)imiz budursa, bəs böyük f(x)imiz nəyə bərabərdir? Bu zaman tərsqüvvət qaydasını tətbiq edərək üstü qüvvəti 1 vahid artırırıq. 7x kubu bölünsün alınan qüvvət. 7x kubu bölünsün 3. Biz yuxarı sərhədi və daha sonra aşağı sərhədi hesablayıb bunları bir-birindən çıxmalıyıq. Bu yuxarı sərhədi hesabladıqda 7 vur 3-ün kubu olur. 3-ün kubu bölünsün 3 yazacam. Bundan böyük fx-i, yəni aşağı sərhədin nəticəsini çıxacağıq. Bu isə 7 vur -1-in kubu bölünsün 3 olacaq. Birinci ifadə 7 vur 3-ün kubu bölünsün 3-ə bərabər olacaq. Bu 27 bölünsün 3 deməkdir. Bu isə 7 vur 9 deməkdir. Yəni 63. Burada isə -1-in kubu -1-dir. Amma biz mənfini çıxırıq. Ona görə də bu toplama ilə əvəz olunacaq. Bu 7 bölünsün 3 unu qarışıq ədəd kimi ifadə etmək istəsək 7 bölünsün 3ü 2 tam 1 bölək 3 kimi də göstərə bilərik. Bunların hamısını topladıqda 65 tam 1 bölək 3 nəticəsini əldə etmiş olarıq. Bu qədər.